Əməkdar artist Gülistan Əliyeva bir iğniyə sap oldu. Xanəndə 10 kilo çəki verdi. Çox arıqlamışam. Nə qədər vaxt arıqladın? Artıq 8-ci aydır. 8 aya, yəni bu qədər. Biraz özümdə diskomfort hiss edirdim. Mən inanın ki, bir gün mən ağladım. Ki, yəni özümə yer tapa bilmirdim, bu paltar artıq mənim əlimə olmur da. Özümü çox inanın ki, o qədər pis hiss elədim ki, gör mən nə günə düşmüşəm, nə qədər mən kökəlmişəm. Hazır ki, çəkisindən narazı olmayan xanım xanəndə hələ yenə də arıqlamaq istəyir. Biraz da versəm daha gözəl olar. Bədən ölçülərini incəldən xanəndə kamera önünə keçib. Musiqisi Telman Hacıyevə, sözləri isə Rəsul Rzaya məxsus olan nostalji bir mahnıya çəkdirdiyi klipini təqdim elədi. Bağlarında salxım, salxım Təbrizi, buz kimidir dört yolunun kəhrizi. Gəncəm haqqında mahnını bir ideal bundan əvvəl ifa etmiş. Belə bir fikir yarandı orada. Ki, bəlkə biz elə bu mahnı üçün bir klip çəkək, nəsə bir musiqi nömrəsi çəkək. Göy gölünün havasını dallar, ömür boyu yaxın qoymaz pərisi. Mən rəngarəng klip idi, oynaq klip idi və mənə düşünürəm ki, tamaşaçıdan çox xoşuna gələcək. Məhəbbətlə ifa edib mahnını. Gülistan xanım özü çox gözəl görünür klipdə. Üstəlik mahnıya bir yanaşma var. Yanaşması gözəldir. Amma Gülistanın gözü yol çəkdi. Mahnının ilk ifaçısı xalq artisti Elmira Rəhimova təqdimata gələ bilmədi. Görəsən niyə? Gəncəm, ay gəncəm, gəncəm, ay gəncəm. Gəncəm, ay gəncəm, gəncəm, ay gəncəm. Mən Elmira xanımla danışdım, telefon söhbətimiz oldu. Mən çox istəyirdim ki, yəni çox istədim ki, o burada olsun. Amma səhəti ilə bağlı, bildiyiniz kimi, heç bir efirdə yoxdur. Və dedi, qızım, mən sənə halallıq verirəm, xeyir dua verirəm. Gəncəm, ay gəncəm.